Alda Şigel Nəmetdinət tərəsinin əs tendə fəaliyyət göstərən Zərdab Proyemkase-nin 30 saylı Sargayət kitabxanasının müdiri Mən Manahova Elsa. Bildiyimiz kimi bu il görkəmli şairimiz Bəxtiyar Vahabzadənin 95 illik kübrəliyi qeyd olunur. Bu münasibətlə mən sizə şairin bir şeirini söyləmək istəyirəm. Qara saçlar, ağ saçlar, saçlarıma dən düşür, dən düşür, yaman düşür. Hər baxanda anamın ürəyinə qan düşür. Bu ağ saçlar ayana səni dərdə salmasın. Saçımın ağlığından qanın heç qaralmasın. Alışıram gecələr məhsar arxasında mən. Saçlarım da ağarır qəlbimin atəşindən. Sən deməci balamın bəlkə gizli qəmi var. Vaxtsız ağaran saçın özgə bir aləmi var. Ölüm belə qəm deyil bu həyata duyana. Mən bu ağ saçlarımla öyünürəm, Ayana. Qara şevə saçları təbiət vermiş mənə, mən güvənə bilmərəm onun bu töhfəsinə. Zəhməti həyatımın ilk bəzəyi sanmışam. Ağ saçları həyatda mən özüm qazanmışam. Bəxtiyar Vahabsadə yaşayan döyüşən Səfərbər edən və vətən-xalq qarşısında öz tarixi vəzifəsini yerinə yetirən çağdaş Azərbaycan poeziyasının görkəmli nümayəndəsidir. Elinə torpağına, çökünə bağlılıq, təkrarsız fərdi milli çalarlı bəxtiyar şeirini artıq müasir poeziyamızın tarixi bədii faktına və hadisəsinə çevrilibdir. O poeziyamızı dövrün ağır sınaqlarında qoruyub saxlamağı bacaran, öz sinəsində hər zərbəyə açıq Tərcisi soyulmuş ürək gəzdirən həqiqi milli şairdir. Əsrin şərq və dünya şeir prosesi mərcəsinə arasında Azərbaycanı Bəxtiyar Vahabzadənin poetik söz dünyası ləyaqətlə təmsil edir.